Abdullah Şahiq adına Azərbaycan Dövlət Kukla Teatrının aktrisası Elmira Hüseynova vəfat edib. Bu barədə teatrdan məlumat verilib. Bildirilib ki, aktrisa uzun müddətli onkoloji xəstəlikdən əziyyət çəkirdi. Aktrisa ilə vida mərasimi bugün saat 12:30-da Təzəpir məscidində keçiriləcək. Qeyd edək ki, Elmira Ənbərqızı Hüseynova 8 noyabr 1952-ci ildə Bakı şəhərində anadan olub. Abdullah Şahiq adına Azərbaycan Dövlət Kukla Teatrına 1970-ci ildə müsabiqə yolu ilə qəbul olub və ömrünün sonuna qədər orada çalışıb. İşlədiyi illərdə Yəməndə, Daşkənd şəhərində, Hindistanda, İranda beynəlxalq qastrol səfərlərində iştirak edib. Allah rəhmət eləsin.